O 25 illik ömrünün 7 ilini ön xəttə keçirdi. Bu müddətdə neçə-neçə döyüş yoldaşına tibbi yardım göstərdi, yaralarına məlhəm oldu. Gezir İlqar Zeynalov ilin 14-də missiyasını sonuncu dəfə yerinə yetirdi. Onun həyat yolu qısa olsa da ora böyük bir ömür sığdıra bildi. Yaddaşlarda gülər üz, mehriban hərbi həkim kimi qalan şəhidin xatirəsini anaq. Sağ ol qardaş, sağ ol. Salamatçılıqdır, min şükür. Ehtiyatlı ol ağa, yenə də özün qoru da diqqətli ol. Başına dönərəm, bizdən narahat olma. Əsas özün sən özünə fikir ver. Qalan şey düzələcək. Ölümün bir addımlığında olduğu vaxta belə özünü yox, doğmalarını düşündü. Ondan geriyə bu səs yazısı, bir neçə saniyəli video görüntülər. Fotolar, bir də xoş xatirələr yadigar qalıb. Güləri simalı şəhidi tanıyan hər kəs deyir ki, vətənə çox bağlıydı. Bu da İlqarı çəkib ön xəttə gətirir. Hərbi tibb ixtisasına yələnir. Beyləqənə verildi, tənatı. Orada 3 il işlədi. Aprel döyüşlərində yaxşı sucayətlə iştirak elədi. Onun fəxri fərmanlar verildi. Bizə evə təşəkkürnamə gəldi. Elə oldu ki, onun işini Tovuza verdilər. Tovuzun Ağdam kəndində 2 il idi. En saylı hərbi hissədə İlqar xidmətini davam etdirdi. Son xidməti yeri də bura oldu. İyulun 12-sində düşmən dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki təxribatlarını Ağdam kəndindən başladı. İlqar da döyüşçü yoldaşlarına yardıma tələsir. Ön cəbhə onun həmişə evi oldu. Və elə ön cəbhədə də qulluğundan çox məğrur duyardı. Məğrurluq hissi keçirərdi ki, mən ön cəbhədə qulluq eləyirəm. 12-sindən başlayan döyüşlərdə İlqar bir həkim olaraq öz yaralı döyüşçünün döyüş yoldaşlarına güclü kömək elədi və onlarla barabar çiyin-çiyinə həmin səngərdə döyüşdə oldu. Və bu döyüş haradasa İlqarın elə bil ki, davam etdi. 13 günü mən onunla əlaqə saxladım. 13 gün dedi ki, atan, narahat olma, hər şey yaxşıdır. Şəhid atası olmaq qürurludur. Hər bir oğul vətənini, elini, obasını qorumalıdır. Elə bu ruhda da tərbiyə almışdı İlqar. Bilirdi ki, vətən və ailə ən müqəddəs dəyərdir. Məhz bu reallıq fərdləri insan kimi formalaşdırır. Vətənini, ailəsini sevən kəslər ətrafındakilara da hər zaman diqqətli olurlar. Tək qardaşım döyüdü onu. Sirdaşım, yoldaşım, hər şeyimdir. Hər gecə də yuxularıma girir. Deyir, mən ölməmişəm, şəhidlər ölmür. Qanın torpağa düşdüyü andan itibaran o yaşayır. Mən qardaşımla daim fəxr eləmişəm. Bu gün də fəxr eləyirəm. Son anıma, son günümə qədər də fəxr eləyəcəm. Qardaş kəlməsini onun üçün demək azdır. Ciyar param idi, hər şeyim idi. İlqar bir isti iyul günündə dünyaya göz açmışdı. Elə isti iyul günündə də ölümün soyuq nəfəsi onu doğmalarından alıb apardı. Həyatı 25-ci baharında yarımçıq qaldı. Qısa, lakin şərəfli ömür. İlqar bu şəhidliyinlə bizim yerdən qalxan balalarımıza necə Azərbaycan oğlu olmağını göstərdi. Bizim də öz növbəmizdə hamımız borçluyuq ki, İlqarın qanını və yerdə qalan şəhidlərimizin qanını yerdə qoymayaq. O daimi sinifdə də, dostların içində də daimə seçilirdi. Öz vətənpərvərliyinlə, öz vətənə sevgisinlə. Kədər ilə fəxarətin birləşdiyi bir nöqtə var. Şəhidlik. Bu ölüm insanı ağrıtdığı qədər fəxarət də verir. Bəli, fəxarət verir. Bugün hər kəs İlqarla haqlı olaraq öyünür. O bunu cəsurluğu, mərdliyi ilə qazandı. O həm də vətən uğrunda canından keçməklə əbədiyyət qazandı. Əbədiyyətin mübarək. Şəhid Gizir Zeynalov. Günəl Habilqızı, Al Məmməd Nəbiyev, Xəbərlər.